Uşaqlar, bu gün 10 aylıq məktəbə hazırlıq proqramının yekun bilet imtahanı günüdür. Sizə uğurlar arzulayıram. Nila, istədiyin bir bilet seçə bilərsən. Ver mənə. Bilet 13. Sualım belədir. Əlamət bildirən sözlər nəyə deyilir? Əşyanın əlamətini bildirən sözlərə əlamət bildirən sözlər deyilir. Sualları? Cümlə hansı? Yox, əlamət bildirən sözlərin sualları. Necə, nə cür, hansı? Nilay, necə? Qırmızı. Necə? Yaşıl. İndi formasında deyə bilərsən, təkcə rəngləri yox. Necədir? Qırmızıdır. Məsələn, bu masamız necədir? Yaşıldır. Başqa necədir? Formasındır. Forması dairəvidir. Yaxşı, sınır, yeni, bax belə deyə bilərik. Yaxşı, mən sənə cümlə deyəcəm, orada əlamət bildirən sözü seç, yaxşı. Mən Nilaya yaşıl ətək aldım. Burada əlamət bildirən söz hansıdır? Necə ətək aldım? Sual verək. Yaşıl ətək aldım. Nilay, ucadan cavab verir. Yaxşı. De görüm, əlifbə nəyə deyilir? Hərflər sırayla düzülmüşünə əlifbə deyilir. Neçə hərfimiz var? 32. Neçə səsimiz var? 34. Hərflə səsin fərqi nədir ki? Hərfi nə edirik? Yazırıq və görürük, səslər isə deyirik və eşidirik. Deyirik və eşidirik. Səslər neçə cür olur? İki cür. Saitlər, samitlər. Saitlə samitlər fərqi nədir? Saitlər uzan, samitlər uzanmış. Başqa fərqi nədir? Səhətdə qırmızı şəhəli olunur, samitlər isə mavi şəhəli olunur. Nilay sözündə hansı samitlər var? N, L, Y. Bəs hansı saitlər var? A, İ. İ və A, düzdür. İ, incədi qalın. İncə. A, incədi qalın. Qalın. A, açıqdır, qapalı. Qapalı. A. Açıqdır, qapalı. Açıq. Açıqdır. İ. Açıqdır, qapalı. İ. Açıq. İ. Qapalı saatlər say. Qapalı. Qapalı. İ. Deməli, İ qapalıymış. Yaxşı. İndi sənə toplamaya aid məsələ verəcəm. Lövhəyə gəl, riyaziyyat fənninə keçirik. Məsələn belədir. Səbətdə 7 banan və bundan 8 ədəd çox. Çox deyəndə toplayaq, çıxaq. 8 ədəd çox, topla. Alma var. Bərabərdir. Səbətdə cəmi neçə alma var? 15. Yaz, 15. Nilay, 15 təkdir, cüd. Tək. Təkdir. 15 hansı rəqəmlərin arasındadır? 14-dən 16. Afərin. 15-dən əvvəl tək ədəd. 12. Bəs 15-dən sonra tək ədəd? Tək ədəd 17. Afərin. Markeri bağla. Gəl eləş. Nilay, keçirik ətraf aləm fənninə. Sualım belədir, ət və süd məhsulları. Ümumiyyətlə, neçə cür məhsul var ərzaqlardan? 5. Hansılardır? Ət məhsulları, un məhsulları, süd məhsulları, məhsulları, içkilər, şirinatlar. İçkilər sar. İçkilər. Biraz tez-tez. Nə içirik biz? Çay, kofi, meyvə, şirəsi, kompot. Qəhvə deyək. Aha. Daha nə içirik? Ayran içirik. Yaxşı, şirniyyatlar isə gör. Portalı. Şirələr demək istəyirsən. Aha. De görüm, şirniyyatlar, hansı şirniyyatlar var? Tort, şəkər tozu, turta. Şirniyyatlar isə? Mürəbbə. Yaxşı, ət məhsulları hansılardır? Ət məhsulları. Kalbasa, sosiska, şorba, balıq əti, toyuq əti, mal əti. Mal əti. Yaxşı. De görüm mənə,
un məhsulları qaldı. Un məhsulları da deyək? Çörək, hinyal, verməşi, makaron. Kifayətdir. Süd məhsullarını say. Süd məhsulu. Südün özü qatıq, qaymaq, xama, pendir. Yağ. Sonra qatıq. Yoğurt deyə bilərik, düzdür. Növbəti sualım belədir. Hansı planetdə yaşayırıq? Yer. Yer planeti. Yerin neçə cəhəti var? 4. Şimal. Şərq. Şərq. Cənub. Qərb. Afərin sənə. De görüm, neçə planetimiz var? 8. Hansılardır? Merkur, Venərə, Yer, Mars, Jüpiter, Saturn, Uran, Neptun. De görüm. Günəşə ən yaxın planet? Merkur. Ən uzaq? Ən uzaq Neptun. Bəs ən isti planet? Ən isti Venərə. Venərədir. Yaxşı. De görüm, qlobus nədir? Qlobus yerin kiçildilmiş forması. Növbəti sualın geyimlərdir. Qışda necə geyinirik? Qalın. Nələr geyinirik? De görüm. Şərf geyinirik, qalın kurtka geyinirik, gödəkçə geyinirik, papaq geyinirik. Qar yağırsa nə götürməliyik? Qar yağırsa yağış yağanda, qar yağanda nə götürürük? Çətir. Aferin, çətir. Ayaq geyimlərini də sayaq, ayaq geyimləri. Ayaq geyimlər. Sündür. Sandal. Sandal. Çəkmə, uzun çəkmə. Tuflin. Ayağında nə var sənin hal-hazırda? Qabı. Başqa? Ayağında nə var hal-hazırda? Çorab, uzun boğaz çorab. Aferin sənə. İndi isə bir dənə nağıl oxuyaq. Yaxşı. Hazır ol. Çox sağ ol, ey gözəl insan, mənimlə və evlə vasilsan. Yürüdən oxu, ucadan oxu. İçənəyə gət çoban yastığı çıxçəyim. Çiçəyim. İni də rib pıçıltı ilə dedi. Əvvəl ki gözəllim yemi mənə qayıtlar. Kifayət. Nilay, mənə bax. İndi isə kalkulyatorda hesab verir. Hazırsan? 7, 4, 8, 9, 6, çıx 3, 4, çıx 6. Cavab? 29. Aferin, birini hesablayaq. 8, 9, 7, 6, çıx 4, çıx 9, çıx 7. Cavab? Aferin sənə. Hello, Nilay. Hello, teacher. How are you? I am fine. Well, Nilay, translate, please. I love my mother. Mənim anam. Mən anamı I love. Sevirəm. Right. I have two eyes. Mənim iki gözüm var. Right. My house. Mənim evi. Yellow pencil. Sarı karandaş. What color is it?
What color is it? Bu nədir? Bu hansı? Qələmdir. Rəngdir. Polis? Polis, polisman. Okay. Kvadrat? Triangle. No. Square. Right. Parta? Parta please. Thank you very much. Salam Selmi. Salam Kəlim müəllim. İstədiyin bir bilet seç. Bir dənə bilet götür kağızlardan. Ver mənə. Bilet nömrə 5. Birinci sualım belədir Azərbaycan dilindən. Hərflə səsin fərqi nədir? Hərfi yazırıq və görürük, səsi eşidirik və deyirik. Afərin. Məktəbli sözündə neçə heca var? 3. Böl görün məktəbli sözün. Məktəbli. Afərin. Əmi kimdir? Əmi. Atanın qardaşı. Bibi. Atanın bacısı. Dayı. Ananın qardaşı. Xala kimdir? Ananın bacısı. Afərin. Lövhəyə gəl. Yaz. Alma. Qara markerlə alma yaz. Səsləndir eşit. Alma. Alma sözü neçə heca aldı? 2. Alma sözün hecalara böl. Burada. Alma. Yaxşı. Markeri bağla. Qırmızı markeri götür sahiblərin altından xəc et. De görüm, orada neçə sahib oldu? 2. De görüm, o sözdə neçə hərf var alma sözündə? 4. Samitlərin altına fəçək. Yaxşı, markeri bağla. Sən mi, mənə saytları say. Neçə saytımız var? 9. Hansılardır? A, I, U, O, İ, Ə, E, yaxşı. Ö, Ü. Aferin. İncə saytlar aslardır? İncə, E, E, I, I. Ö, Ü. Bəs qalınlar? A, I, O, U. Lövhəmizi sil. Keçək riyaziyyat fənninə, yaxşı mı? Bizə sual yaranıb ki, cüt ədədləri sayın. Cütləri say. Cütləri. 2, 4, 6, 8, 10, 12. Səlmi, 9-dan əvvəlki ədəd neçədir? 9-dan əvvəlki ədəd 8. 8 təkdir cüt. Cüt. 8 hansı rəqəmlərin arasındadır? 8, 7 ilə 9. 7 ilə 9-un. Afərin sənə. 2-nin 2 qatı. 2-nin 2 qatı 4. 4 nəyin 2 qatıdır? 8. 4 nəyin 2 qatıdır? 2-nin. Yaxşı. 8 nəyin 2 qatıdır? 4. 4-ün. Keçək ətraf aləmə. Yalnız suda yaşayan heyvanları sayaq. Balıq, köpək balığı, balina, su tüsbahası, timsah, mor. Mor həm suda yaşayır, həm quda. Yaxşı. De görüm, yerin su sahələri hansılardır? Yerin su sahələri. Məsələn, dəniz. A, dəniz, göl. Xəzər dənizi. Bəli, dəniz, göl, göl, məçəv. Yaxşı. Tərəvəzlər harda bitir? Bostanda. Dilikdə. Dilikdə harda? Yerdə. Yerin altında. Da. Üstündə. Yerin altında bitən tərəvəzlər hansılardır? Tur, köp, sarımsaq, soğan, kartoşka. Kartop. Çuğundur dedi. Çuğundur. Bəli. Bəs yerin üstə bitən tərəvəzlər hansılardır? Kələm, badam. Yox, kələm. Kələm. Badımcan demək istəyirsən? Badımcan. Başqa? Tərəvəzlər saya. Qarpız. Qarpız meyvə. Tərəvəzlər saya. Soğan. Pomidor. Bəli. Xiyar.
Tərəvəzlərdən nə hazırlayırıq? Tərəvəzlərdən salatlar, yeməklər. Aferin. Qara markeri götür. Qara markeri. Yaz. 12. Çıx. 3. Boş xana çək. Bəli. Nə yaz? 9. 9. Üstə gəl. 3. Misallarımızı hesablayaq və müqayisə edək. Yaxşı mı? Hansı böyükdür? 12. 12 təkdə cüd. Cüd. Aha, markeri bağla. Yay. Yay. Yat. Bal. Bil. Bar. Bin. Ban. Kifayət sən. Aferin. Kifayət. Hello, Selmi. Hello, teacher. How are you? I am fine. How do you feel yourself? Good. Good. Translate, please. Çirkin gözəl. Opposite of nice is? Nice. Bad. Ugly. Mətbəx? Kitchen. Okay. How can you say, mənim 10 barmağım var? I have 10 fingers. Mənim 10 ayaq barmağım var. I have 10. Toes, right. Toes. Show me your eyes, please. Okay, what color is your hair? Brown. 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 Mən qardaşımı sevirəm. I love my brother. Ayaqqabını mənə ver. Give me your shoes. Thank you very much. Sən mənə bax, qatviyyətini alıram. Hazırım. 9 8 2 Çıx 8 5 2 1 Çıx 9 Cavab? 10 Aferin. Bilet seç. Məlmiyə ver. Baxın. Bilet 4. Hərif nədir? Hərif səsin yazmaq işarəsi. Yaxşı. Hərflər nə üçün icad olunub? Məktub yazmaq üçün, danışmaq üçün. Yaxşı. Nə görüm? Hərflə səsin fərqi nədir? Hərflər. Hərfləri
Yazırıq, görürük, səsləri dəyəri yeşilirik. Portağal sözü. Gəl, lövhəyə yaz. Qara markerlə yaz. Portağal. Portağal sözün heyecanlara böl orada. Danış. Portağal. Aha, markeri bağla. Samitlərin altından xəy çək. Neçə samit oldu? 4. Yaxşı say. Neçə say? 5. 5 dənə bağla. İnci saatlərin altına qaçək. Neçə heç aldı portağal? Portağal 3. Əylər. De görüm, saatlər vəziyyətinə görə neçə cür olur? Dilə görə. Dilə görə. Dilə görə, çənəyə görə, dodağa görə. De görüm, dodağa görə saatlər necə olur? Dodaqlanan saatlər, dodaqlanmayan. Dodaqlananlar hansılardır? O, ö. U, ü. Bəs dodaqlanmayanlar? Dodaqlanmayan. A, ı, e, ə, i. Yaxşı, dilə görə necə olur? Dilə görə incə. İncə, qalın. İncələr hansılardır? İ, ə, i, ö, ü. Bəs qalınlar? A, ı, a, ı. Çənəyə görə saatlər necə olur? Açıq saatlər, qapalı saatlər. Açıqlar hansılardır? Açıq saatlər ə, o, ö, e. Bəs qapalı? Qapalı a. Qapalı. Yaxşı. İndi isə riyaziyyat fənninə keçirik. Tək ədədləri say. Tək. 1, 1, 3, 5, 6, 7, 9. Bəsdir. De görüm. 13 hansı rəqəmlərin arasında yerləşir? 14 nə? 12. 18 nəyin 2 qatıdır? 16 nə? 18 nəyin 2 qatıdır? 4. 9-un 2 qatı neçədir? 18. Deməli, 18 nəyin 2 qatıymış? 9. Yaxşı. 12-dən əvvəl cüt ədəd. 12-dən əvvəl cüt ədəd. 10 nəyin 2 qatıdır? 15-in. 5-in 2 qatıdır. Yaxşı. Lövhəyə gəl. Lövhəni sil. Yaz, boş xana. Biraz tesir qoy. 19 çıxaldı. Yenə boş xana çək. Deməli, misalımızı hesablayıb sağ sol qonşusunu tapacaqsın. Əyləş. İndi ətraf aləm fənninə keçirik. Həşəratları say. Kəpənə, çırcıra, mamisə, ipək qurdu, parabüzən, arı, bit, birə, yenə, cırcırama, parabüzən. Kifayətdir. De görüm, hansılar bizə faydalıdır? Arı, parabüzən, qarışqa. Parabüzənin xeyri yoxdur. Arının nə xeyri var? Bizə bal verir. Yaxşı. İpək qurdunun nə xeyri var? İpək qurdunun isə parçadan... İp verir, bizdən nə edir? Parça hazırlayır. Yaxşı. Də
De görüm, qarışqanın nə xeyri var? Qarışqa torpağı yumuşaldır. O soxulcanı, dərman hazırlayırıq, düzdür, qarışqa torpağı hazırlayırıq. Yaxşı, növbəti sualımız elektrik əşyaları say. Elektrik mikser, toaster, paltaryuyan maşın, ventilyator, fen, elektrikli çaydan soba, kompüter. Kifayətdir. Növbəti sualımız yaz fəslidir. Neçə fəslimiz var? İlimizdə neçə fəsli olur? Hansılardır? Yaz, yay, payız, qış. Yay ayları hansılardır? İyun, avqust. Yaz ayları? Mart, aprel, may. Qış ayları? Dekabr, yanvar, fevral. Bəs payız ayları? Sentyabr, oktyabr, noyabr. Yaxşı. Aprel, ilin neçənci aydır? Aprel 4. 4-cü. Apreldən sonra hansı ay gəlir? Mart. Apreldən sonra hansı ay gəlir? Mart. May. May. Əvvəl. Apreldən əvvəl mart gəlir. Yaxşı. Yaz fəslindən danış görək. Yaz fəslində hava necə olur? Ağaclar nə formada olur? Yaz fəslində ağaclar tumurcuqlayır, çiçək açır. Hər yer yamyaşıl olur. Yazda ən çox nə yağır? Yağış, yaz yağışları yağır. Quşlar vətənizə geri dönür. Yaxşı, kifayətdir. İndi isə hekayəmiz oxuyaq. İstənilən bir səhifəni açacam, oxu, yaxşı. Buyur, başla, sürətli oxumaq. Bir gün tənbəl mit yay, bu toxucu pişik halqında eşitdi. Mit yay pişiyi güldü, onu oğurla yıb öz evinə getirdi. Rüqəyə mənə bax, kalkulyatorla deyirəm, hazırsan? 9, 8, çıx 6, 5, çıx 4, 7, çıx 3, 9, cavab? 25. Aferin, yenə hazır ol. 8, 7, 4, çıx 5, 6, 3, cavab? 23. Aferin sənə. Hello, Rüqəyə. Hello. How are you? Rüqəyyə, translate please. Red triangle. Qırmızı, üç bıçaq. Aferin. Mənim yaşıl kitabım. My green book. Sarı top. Yellow book. This is my house. Translate. Bu mənim evim. A doll. Plan. Başını mənə ver. Red. Give me head. Give me machine. Car. Okay. Mən çay içirəm. I am drink tea. I drink tea. Shoes. Apple. I like apple. Mən alma sevirəm. Çox sağ ol. Thank you very much. Zöhrə sağ ol. İstədiyin bir bilet seç. Aha, bilet 15. Sualım belədir. Hansı sözlər böyük hərflə yazılır? Şəhər adlar, çay adları. Birdən. Ölkə adları. Ölkə adları. Adam adları.
Hətta heyvanlara verən susatlar, düzdür? Yaxşı, mənə həm böyük, həm də kiçik hərflə yazılan sözlərdir. Böyük hərflə yazılan. Həm böyük, həm də kiçik nə yazılsın? Çay, lalə, çay. Lalə. Lalə, nərkiz, qızıl, qızılgül. Kifayətdir. Mənə elə bir cümlə deyir ki, orada lalə kiçik hərflə yazılsın. Lalə gülü. Aha, cümlə olsun. Lalə. Aha, gül olsun orada o cümlədə. Məsələn, mən lalə dərdim. Burada lalə böyük nədir, kiçik nədir? Kiçik. Nəyə görə kiçik nə yazılır? Lalə gülü olsun. Orada gül adını düzdür. İndi elə bir cümlə deyək ki, orada lalə böyük hərflə yazılsın. Lalə mənim. Dostum. Dostum. Lalə mənim dostum. Çünki orada nəyə görə böyüklə yazıldı lalə? Adam adı. Adam adı, ona görə. Yaxşı. Gəl Lövhəyə. Markeri götür. Yaz. Toxucu. Toxucu. Tez-tez. Toxucu. Aha, mənə bax. Yaz, toxucu. Hərf yadına çıxır. Toxucu. Və hecalara böl, toxucu sözü. Necə hecal oldu? 3 hecalı. Markeri bağla. Başqa mənə 3 hecalı sözlərdir, toxucu sözündən başqa. Adam adlı olaraq. Başqa? Mədinə. Zöhrə, saytların altına qaç çəkək. De görüm, o qalındı, incə. İncə. Qalın. Qalın. Bəs u? Qalın. Qalın. Mənə qalın saytları say. A, ı, o, u. İncələri say. E, ə, i, ö, ü. Dodaqlanan saytları say. O, ı, u, ü. Bəs dodaqlanmayan? E, ə, i. A, ı. Yaxşı. De görüm, ortadakı hansı samitlər var? Samitlərin adını çək. Aha. X, c, t. T, aha. Eylər. Ən böyük bir rəqəmli cüt ədəd. 8. Ən böyük bir rəqəmli tək ədəd. 9. Ən kiçik bir rəqəmli tək ədəd. 1. Ən kiçik bir rəqəmli cüt ədəd. 2. Lövhəyə gəl. Mən sənə rəqəmlər deyəcəm, onları artan, indi riyaziyyat fənnə keçirik. Yaxşı, lövhəmizi silək. Biraz tez olsun, demək. Yaz, deməli, markeri götür. Yaz, 12, tez-tez öyrək. 12, 16, 14, 15, 18. Bax,
bu rəqəmləri aşağıda artan sırayla yaz. Sonra isə azalan sırayla. Tələs. 12. Aha. 12. Ucadan danış, eşidib. Aha. 15, 16, 18. Aşağıda isə azalan sırayla düz. 18, 16, 15, 14, 12. Aferin, markeri bağla. 12 nəyini ki qatdı? 12, 14. 12 nəyini ki qatdı? 15, 6. Bəs 7-ni ki qatın içəri? 7-ni 2 qatı. Hesabla əndə. 14. 8-ni ki qatı? 8-ni 2 qatı. 16. Əyləş. İndi isə keçirik ətraf aləmə. Sualım belədir. Güneşin ətrafında neçə planet var və hansılardır? Neçə planet var? 8. Planetləri sayaq. Merkuri, Venera, Yer, Mars, Jüpiter, Saturn, Uran, Neptun. Yaxşı. Biz hansı planetdə yaşayırıq? Yer. Yer planetində. Yaxşı. De görüm. Güneşə ən yaxın planet hansıdır? Merkuri. Bəs ən uzaq? Neptun. Yaxşı. De görüm. Yerin neçə cəhəti var? 4 cəhəti var. Şimal, şərq, cənub, qərb. Afərin sənə. Ən isti planet? Venera. Ən soyuq planet? Neptun. Ən uzaqda olduğuna görə. Afərin sənə. İndi isə sənə bir mətn verəcəm. Oxu, yaxşı. Başla. Nənə, nənənin bir pişiyi vardı, bu pişik toxucu pişik idi, o bu tüm mahala əlcək toxu Muşdu nənə qon şu gər gələr dəpik quruş dəpik quruş gətirər Keçi, keçi gələr, süd verər, ayı gələr, bala qonaq edər, oxuyurdu. Oxuyurdu, aferin sənə. Zöhrə, mənə bax, kalkulyatorla hesab edirik. Hazırsan? 9, 5, 4, çıx 6, 7, 8, çıx 2. Cavab? 25. Aferin, birində edək. 4, 7, 9, 6, çıx 5, 8, çıx 4, 6. Cavab? 30. Aferin sənə. Hello, Zöhrə. Hello. How are you? I am fine. Okay, well, let's go. Zehra, translate please. Mən müəlliməm. I am teacher. Mən həkiməm. I am doctor. My big house. Mənim yeçə evim. Böyük evim. A brown door. Qəhvəyi qapı. Aferin. Mən bana xoşlamıram. I like
No, banana. I don't like banana. Right. Cat. Dog. Eat. A fox. Nine books. Dokuz kitap. Gün ortanız xeyir. Good. Good afternoon. Aferin. Walk. Gezme. Swim. Üzme. Thank you very much. Ve sağ ol. Sağ ol. İstediğin bir bilet seç. Bakın. Bilet 10. Sualım belədir. Yaxın mənalı sözlər. Yaxın mənalı sözlər nədir? Məna da bir-birinə yaxın olan sözlərə yaxın məna sözlər deyilir. Aferin. Mən sənə sözlər deyəcəm. Onun yaxın mənasında. Əksin demə, yaxşı. Ona oxşayan sözlərdir. Oturmaq. Əyləşmək. Durmaq. Qalxmaq. Gül. Sevin. Gül. Gülümsə. İlədiyimiz gül. Başqa ona nə deyirik? Çiçək. Düzdür. Sil. Poz. Yaxşı. Hündür. Yuxarı. Uca. Çirkin. Eybəcər. Yaxşı. Göy. Səma. Göy, səma. Yaxşı. Qoca. Qocaya başqa nə deyirik? Cavan. Yox, qocaya cavan demək olmaz. Qocaya nə deyirik? Yaşlı. Yaşlı. Gənc. Gənc adama başqa nə deyirik? Bayaq dedin. Cavan. O, sağ ol. Ağ. Bəyaz. Bəyaz. Yaxşı. Lövhəyə gəl. Yaz lövhəyə. Mədinə. Adam adsa böyünə yazacaq. Mədinə. Biraz tələs. Mədinə. Heyecanları da böl. Aferin sənə. Samitlərin altından xəçək. Hansı saytlərin altından xəçəkdir? Ə-i-ə. Onların hamısı qalındır yoxsa incə? Qalın. Ə-i-ə. İncə. Aferin. İncə saytləri say. E, ə, i, ö, ü. Bəs qalınlar? A, ı, o, u. Yaxşı. Mənə dodaqlanmayan saytlər say. U, i, u, u. Ü dodaqlar. Ü bax qabağa gedir. Dodaqlanmasınlar. A, ı, i, ə. Verin sənə. Yaxşı. Qapalı saytlar hansıdır? Qapalı. A, ı, i, u, u. Yaxşı. Sil lövhəmizi. Bəzi sözlər vardır ki, iki mənası var. Düzdür. Biri var bu, biri var bu. Məsələn, çay. Çay nədir, nə? İçdiyimiz çay, bir də var axan çay. Yaxşı. Əqrəb nədir? Saatı. Saat. Saatın əqrəbi. Saatın əqrəbi. Bir də var. Həşərat. Həşərat. Düzdür. Yaxşı. Başqa nə deyə bilərsən? İki mənası olsun. Bal. Bal. Aferin sənə. Bal nədir? Bir də var topladığımız bal. Bir var topladığımız bal. O biri balı başa düşmədim. Yediyimiz bal. Bəli, yediyimiz bal. Bağ. Bağ nədir? Bağ. Bir də var meşədəki bağ. Meyvə bağı demək istəyirsən. Meyvə bağı. Bir də var. Bir də var meşə. Bağ. Ayqqabımızın ipi. Düzdür. Aferin sənə. İndi keçirik riyaziyyat fənninə. Sualım belədir. Ən böyük bir rəqəmli ədəd. 9. 9 təkdir. Tək. Yaxşı. Ən kiçik iki rəqəmli ədəd. 10. 10. 10 təkdir cüd. Cüd. Onun iki qatı. E. Onun iki qatı. Onun iki qatı. İki. 20 demək istəyirsən.
Yaxşı. Ən böyük bir rəqəmli cüt ədədi. 8. Aferin sənə. 8-dən əvvəl cüt ədədi. 6. 6. Və 8-dən sonra cüt ədəd? 10. 10. Yaxşı. Lövhəyə yaz. 18 çıx 6. Boşxana. Biraz iri yaz boşxananı, bir rəqəm yaza bilək. 17 üstəgəl 3. 2 aşağıdan yaz. 12 çıx 9. Boş xana çək. 16 çıx 5. 2 markeri bağla, əyləş yerində. De görüm, Azərbaycan hansı ölkələrlə qonşudur? Rusiya, Ermənistan, Türkiyə, İran, Gürcüstan. Aferin sənə. İnsanın yaş dövrləri hansılardır? Çağa. Çağa, körpə, uşaq, yeniyetmə, gənc, cavan. Orta yaşlı. Orta yaşlı, qoca. Qoca, yaşlı. Yaşlı. Yaxşı. Nərmin, de görüm, meyvələr neçə cür olur? Üç. Necə meyvələr? Quru meyvələr, gilə meyvələr, sulu meyvələr. Aferin sənə. Quru meyvələr hansılar? Ucadan alır. Qoca. Quru meyvələr. Qoz, badam. De. Fındık, fıstı, badam, şabalıt. Yaxşı. Aferin sənə. Nəli, sənə bir mağıl verim oxu, yaxşı. Parmağını qoy, itirmə. Biri var, di, di, bu, bu, biri yox, du, va, se, li, sa, a, atlalı, gözəl, xoş, ka, sı, yet, xoş xəsiyyət, yet, li, bir, şə, zə, də, var, şah za da nu şahzadənin dayısı on o ma bir ma gıl da mış ma mış mış dı yanlışmıştı bu Böyüç, böyüç, bir, bir, ta, la, nın, o, or, ta, sın, da, qa, qı, zıl, dan, şa, sa, ra, ray, var, Merhaba, kalkulator hazırsan. 9, 8, 7, 6,
5, 4, çıx 3, çıx 8. Cavab? 8. Aferin. Hazır ol. 4, 7, 8, 6, 9, 5, 3. Cavab? 43. Aferin. Hello, Nermin. Hello, teacher. How are you? I am fine. Okay, let's go. Nermin, necə dersin? Mən 7 yaşım var. I am 7. Right, I am 7. Mən alma xoşlayıram. I like apple. Aferin. Sarı banan. Yellow banana. Right. Büyük balaca. Big, small. Thank you very much. Zehra, istediğin bir bilet seç. Bir müəlliməyə. Bilet nömrə 14. Sualım belədir Azərbaycan dilindən. Hərəkət bildirən sözlər nəyə deyilir? Əşyanın hərəkətini bildirən sözlərə hərəkət bildirən sözlər deyilir. Ucadan danış. Sualları nədir hərəkət bildirən sözlər? Nə etdi? Nə edəcək? Nə etdi? Nə? Zəhra, nə etdi? Yatdı. Nə edir? Nə edir? Nə edəcək? Yatacaq. Yaxşı, lövhəyə gəl. Yaz. Albalı. Albalı. Qara markerlə yaz. Albalı. Biraz cəld ol. Albalı. Qəşəng, qəşəng yaz. Bilirəm, yaxşı yaz. Yaxşı. B-dan ayaq xətt qoy. Bu hərfindən ayaq xətt qoy. Tez-tez. Xətt qoy, xətt qoy. A, albalı. Hərfi birləşdir bu hərfi. Bu hərfi birləşdir. Aha. İndi isə o sözü heycalara böl. Albalı. Heycal xətlərini ayrı görək. Albalı. Markeri bağla, saytların altından xət çək. Tez-tez. Qırmızı markeri götür. Tez-tez, Zəhra. Hansı saytlar oldu orada? Adları ne? Yaxşı. Çəkdiyin, deməli, o saytlar. Qalındı, incə. Qal. Markeri bağlı, qalın saytları mənə say. Bir görüm, qalın saytları hansılardır? Mənə bax. A, B, O, O. Bəs incələr hansılardır? E, A, İ, Ö, Ü. Yaxşı. Bir görüm, dodaqlanan saytlar hansılardır? O, U, Ö, Ü. Aferin. Bəs dodaqlanmayanlar? A, Ü. Yaxşı. Açıq saytlar hansılardır? Açıqlar. A. A. Ne, üstü bağlı olsun. Düzdür. A. A. E. E. A. O. U. O. Ö. Yaxşı. Lövhəmizi sil. İndi riyaziyyat fənninə keçirik. Sualın çıxmaya aiddir. Ona görə soruşuram, çıxmalı komponentlər hansılardır? Azlan, sıxılan, fəz. Azlanı tapmaq üçün nəyə edirik? Azlanı tapmaq üçün... Hər gün üzərinə.
çıxılana gəlmədik. Bəs çıxılandan nə üçün? Azandan fərqə çıxır. Bizim məsələmiz bu cürdür. Arzunun 14 kitabı. Löfiyə yaz, 14. 14 kitabı. Biraz cəld o zəl. 14 kitabı. Və bundan 6 dənə az dəftəri var. Az deyəndə toplaya çıxar. 6 dənə az. 6. Bərabərdir hesablaya. Cavabımız neçə alındı? 8 təkdi cüd. Markeri bağla. 8-dən geri say. Mənə bax. Say. 7, 6, 5, 4, 3, 2, 1. Bəs 8-dən irəli say. 9, 10. Yaxşı. 8 nəyin iki qatıdır? 4-dür. Yaxşı. Əyləş. Ətraf aləmlə mövzun qab-qacaqlardır. Qab-qacaqlar. Qazan. Aha. Qazan, tava, boşqab. Aha, başqa nə deyə bilərik qab-qacaqlardan? Çəngəl. Qaşıq. Qab-qacaqlar harada olur? Mətbəxdə. Mətbəxdə? Hansı meybəyin içində? Mətbəx meybəyinin. Digər mövzun meyvələrdir. Meyvələr neçə cür olur? Üçdür. Necə meyvələr? Alma. Necə meyvələr? Sulu meyvələr, qızı meyvələr, gilə meyvələr. Gilə meyvələr hansılardır? Üzüm, kələr, qarğat, alma qurusu, Yox, sən quru meyvələr saysın. Aha, qarpız. Qarpız. Yaxşı, indi quru meyvələr say. Fındıq, qoz, palqabaq. Yox. Fındıq, qoz, quru meyvələr saysan, ləpələri. Başqa? Fıstıq. Şabalı. Şabalı. Bəs mənə sulu meyvələr də say? Alma. Zərə, biraz cəl. Armud. Başqa hansı meyvələr tanıyırsan? Portağal. Deyə görə, meyvələrdə nə hazırlayırıq? Şirə. Meyvə şirəsi. Salatlar hazırlayırıq. Salatlar. İndi isə sənə bir mətn verəcəm, oxu, yaxşı mı? Barmağını qoyuram, ucadan oxu, yaxşı. Barmağını qoy. Bir, var, dır, bir, ucadan. Bir, yox, bu, bir, şan, gör, zəl, Şəhər, Şəhzadə. Sürətlə oxu, Şəhzadə. Fal, dur, sən, hər, lər, səhərlər, Şəhzadə, iz, var, Na, heyvanın sığan
Leymana çıxardı. Da Gəldi oxu, Zəhrə. O, da, ki, ha, ki, ha. Zəhrə, gəldi oxu. O, nun, sa, si, na, sas, ve, di, sa, Adam, adam, lı, avı, ya. Zəhrə kifayətdir. Dokuz, sekiz, beş, altı, dört, yedi. Cevap? 39. Aferin. Hello Zehra. Hello teacher. How are you? I am fine. Good. Zehra, how can you translate kara çanta? Bag. Black bag. Sabahın xeyir. Gün ortan xeyir. Axşamın xeyir. Good. Good evening. Zehra, translate please. Pencil case. Pencil case. Aferin. A pink pen. Pink pen. Hansı rəngdir pink? Çəhrayı. Çəhrayı nə? Pink pen. Çəhrayı gələm. Aferin. Tülkü. Fox. Mən pilotam. I. My. Pilot. I am pilot. Right. Bread. Bread. Nədir bread? Hansı ərzaqdır, bread? Çörək. Aferin, thank you very much. Jasmin, istədiyin bir bilet seç. Ver mənə, baxın. Bilet 8. Azərbaycan dilində mövzum belədir, söz və cümlə. Sözlə cümlənin fərqi nədir? Söz bitmiş fikri. Aferin sənə. De görüm, bir sözlə cümlə ola bilər. Bəli, məsələn, bir sözdən cümlədir. Nə deyə bilərik? Məsələn, istidir. Başqa nə deyək? Danış. Soyuqdur. Başqa nə deyək? Mənə iki sözdən cümlə deyək, Jasmin. Cümlədə iki söz olsun. Mən getdim. Ucadan var. Səsini eşitmək olur. İndi üç sözdən cümlədir. Üç sözdən cümlədir. Mən məktəbə. Mən məktəbə getdim. Üç söz oldu, düzdür. Aferin sən. Lövhəyə gəl. Adam adı yazırıq. Ədalət. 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 D
to have. A kimi yaz? Başı özün olsun. Aferin. Hə, da let. Let. Əni poz. Hə, da let. Hansı hərfi eşitirsən? Aha. Let. Bir görüm. Necə hecə adı edalet? Hecələrə böl. Hecə xətlərini çək. Ədalet. İndi markeri bağla, saatləri altından xət çəkək. Aha. İndi gəl saatləri təhlil edək. Ə incədi qalın. İncə. İncədi. Ə ilə başqa sözlər deyil. Əli, başqa? Jasmin, ə nə sözdür? A. A hərfi. A saiti. Qalın deyincə? Qalın. Bəs ə? İncə. İncə. Sən mənə qapalı saitlər say. Qapalı. Bir də say qapalı. I, I, U, Ü. Yaxşı. De görüm, dodaqlanan saatlər hansılardır? Dodaqlanan saatlər say. Dodaqlarımız qabağa geçsin onu deyəndə. O. Ö. Yaxşı. Lüfəmizi sil. Jasmin, uzunluğu hansı əşyanın ölçürük? Riyaziyyat fənninə keçdik. Mənə var, Jasmin. Uzunluğu hansı əşyanın ölçürük? Xətgir. De. Dəftərdə xətgirlə düzdür. Otağın uzunluğu nəyini ölçə bilərəm? Metrə. Otağın uzunluğu Jasminin addımı ilə 8, Vahidin addımı ilə 5. Səndə 8, Vahiddə 5. Kimdə böyükdür? Vahiddə böyükdür. Lövhənin uzunluğu Jasminin qarışı ilə 8, Məlmənin qarışı ilə 12 qarışdır. Kimdə kiçikdir? Məlmədə. Aferin. Yaxşı. Yaz lövhəyə. 18. Çıxısın. 9. Boşxana. Boşxana çək. İndi yaz. 12. 12. Qızım, boşxananın yanından yaz. 12. Boşxananın yanından. İçindən yox. Boşxananın için poz. Jasmin. Boşxananın yanından yaz. 12. Cəld ol. Jasmin. Boşxananın yanına yaz. Sən boşxana çək. Yaz, 12-yi buraya yaz, 12. Üstə gəl. 3. Başda hesablamağa, bən müqayisə edəm. On səkkizdən 9 çıx, neçə elədir? Nə yaz? 9. Bir az cəl. Geçəm, getirir. İndi gəl, bunu sinə hesabla. 12-nin üstündə 3 gəl. Müqayisə ilə. Aferin. 15 dəkdir, cür. 15 hansı rəqəmlərin arasındadır? 16 ilə 14-dür. 14 nəyin iki qatıdır? On dörd nəyin iki qatıdır? Altının yoxsa yedinin? Altının iki qatını tap. Neçə elədir? Bəs yedinin iki qatı? On dörd. Deməli, on dörd nəyin iki qatıymış? Yedi. Yaxşı. Yaxşı. Əyləş. Ətraf ailənin mövzusundan suallar belədir.
Təbii və süni səslər. Təbii səslər hansıdır? Yəni, o səslər var. Hansı səslər var, Jasmin? Jasmin, danış. Adamın səsi, quşun səsi, yalışı səsi, küləyi səsi. Aferin, bunlar var. Və süni səslər nədir? İnsan yaradıb, onlar düzdür. Süni səslər say. Qapının səsi. Aha. Oyuncaq səsi. Bəli. Telefon səsi. Elektrik əşyalarının səsi. Maşınların səsi, nəqliyyat növlərinin səsi, düzdür. Yaxşı, bəs təbii iylər hansılar? Yəni, o iylər var. Hansı iylər var? Çiçəyin iyi. Başqa? Torpağın iyi deyə bilərik. Bəs süni iylər, yəni insan yaradan bir şeylərin iyindir. İnsan yaradan bir şeylərin iyindir. Sabunun iyi. Ətrini iyi, danış rəsmi. Başqa nəyə yaradıb ki, insan onun iyi var? Şampun. Bəli, şampunun iyi. Deyə görüm, bostan bitkəri harada bitir? Bostanda. Bostanda olanları sayaq. Bostanda olanlar adı nədir? Yemiş. Aha, danış. Yemiş, qarpız. Boranı, qovun, bunları saymaq olar. Təbii hadisələri say, görüm, Jasmin. Hansı təbii hadisə var? Məsələn, yağışın yağması. Başqa nə deyə bilərik? Günəşin çıxması. Aha. Cəmsağın yaranması. Başqa nə deyək? Qar yağması. Zəlzələnin baş verməsi. Tsunami. Göy qurşağı dedin. Göy qurşağında neçə rəng var? 7. Hansı rənglər var? Ucadan say. Qırmızı, sarı. Qırmızı, narıncı. Yaxşı, sarı. Mavi, göy, bənövşəyi. Mavi, göy, bənövşəyi. Aferin sənə. İndi mən sənə kitabdan nağıl verəcəm. Oxu, yaxşı. Amma sürətlə oxu, yavaş yox, eşidim səsini. Hündürdən oxu, ucadan oxu. Biri var. Hündürdən, eşitmirəm. Biri var, yoxu. Bir. Hilə. Cər. Çar. Var. Dı. Qol. Şul. O. Öl. Kənin səmasında bir sipuruq quşu oturdu səhərlər Ücədən oxu. Cünər. Aferin, bax elə. Ki minür satıb İnsanları yuhudan o yadardı. Bir pahıl çar tufı kirləşirdi ki o bu şunu gələ ki çirsən. Elə geçirsin. Kifayətdir, Jasmin.
Jazmin hazırsan? 9, 8, 6, 5, 4, çıx 7, çıx 8, çıx 9, 8. Cavab? Düzdür. Dilində deyil. 7, 4, 1, 8, 9, 6, çıx 5. Cavab? Aferin sənə. Hello, Jasmine. Hello, teacher. How are you? I am fine. Well, Jasmine, I am happy. Translate. I am angry. I am fireman. Mən yağmur söndürənəm. İki qara pişik. Translate, please. Two black cat. Şir. Şir. Lion. Okay. Mən köç xoşluyuram. Hündürdüm. Right. Uzun xətkeş. Bok. Okay. Xətkeş. Ruler. Long ruler. Eyes. Göz. Shoulders. Şir. Thank you very much. Bak, istediğin bileti seç. Bir mənə. Biletin nömrəsi 3. Sualım belədir. Səslər neçə yerə bölünür? Səslər neçə cür olur? İki cür. Necə səslər? Sahiddə, Samiddə. Vahid, Sahidlə Samitin fərqi nədir? Yazıda ki... Yox, Sahidlə Samitin fərqi. Sahiddə nə rəngdə olur? Sahiddə göz, Sahiddə qırmızı, Samiddə göz. Başqa fərqi nədir? Sahiddə nə edə bilir? Saitdə uzanma, Samiddə uzanma. Aferin sənə. De görüm, D hərfi ilə sözlərdir. D. Yad. T yox, D. Dəvə, duna, duz. Bəsdir, T hərfi ilə sözlərdir. Ata, at, uran. Turan, düzdür. Turnar. U ilə sözlərdir, U. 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 Planet adı var, U ilə. Ay, sağ ol. Uran, sonra U. Uyan. Uzan. Uzun. Uzan, uzun. Ü devrəm, Y. Yat. Başqa nə deyək Y ilə? Yaz. C hərfi ilə nə sözlərdir? Cücə. Ceyran. Ceyran. Adam adı deyə bilərsən C ilə. Cəmi. Cəmi. Yaxşı, heca nə edilir? Sözlərin? Sözlərin hasanlıqda bölməsi. Bölməsilərlə nə deyilir? Heca deyilir. Düz otur. Bir heca sözlərdir. Ev. Top. Qaz. Göz. Dil. Diz. Aferin. İki heca sözlərdir. Dodaq yox, iki heca. İki heca sözlər deyək. Yastıq. Yastıq. Aha, belə-belə deyək. Başqa nə deyək? İki hecalıq çox denən. Yastıq. Başqa nə deyək? Sözlər çoxdur, bax. De görüm. Kitab. Qələm. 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 Üç heycal istəyirəm indi. Qələm qabı. Qələm qabı? Gəl görüm, üç heycal. Bir mural tut. Qələm qabı. Dörd olur, mən üç istəyirəm. Telefon. Telefon. Başqa? Gəl. Cəhrayı. Cəhrayı. Başqa? Gələm. Bax, bu nədir? Nədir əlimdəki? Gələm. Gələm deyil. Nədir? Karandaş. Karandaş. Yumruğu tut, karandaş da görək. Karandaş. Üç heyəcəl oldu.
Yaxşı, lövhəyə gəl. Riyaziyyat fənninə keçir. Qara markeri götür, yaz. Boş xana. Boş xana. Yanından yaz. 15. Üstə gəl. 2. 2. Yenə boş xana çək. Vayt, misalı hesabla və sağ sol qonşunu da 15-in üstə 2-gə görə neçə eləyir? Neçə oldu? 17. Bəli, 17-dir. Üzərinə yaz 17. 17-dən əvvəl, yəni 17-nin sol qonşu neçədir? 16. Bəli. Bəs 17-nin sağ qonşusu? 18. Aferin sənə. 18-di təkdi cüd. Markeri bağla. Hə, vay, 18 mənə bax, təkdi cüd. Dön, çevir, görüm, çevir. Yaxşı, 18-dən geri say. 17, 16, 15, 14, 13. Kifayətdir. De görüm, 18 hansı rəqəmlərin arasındadır? 17 ilə 16. 17 ilə? 17 ilə 14. 17 ilə 19. Düzdür. Yaxşı, əyləş. İndi ətraf aləmə keçirik. Mövzu gilə meyvələrdir. Meyvələr neçə cür olur? Üç cür. Necə meyvələr? Gilə meyvələr, soru meyvələr, quru meyvələr. Quru meyvələr. Gilə meyvələr. Hansılardır? Balaca meyvələr. Gilə meyvələr hansıdır? Çiyələk. Çiyələk. Badam. Quru meyvə soruşmam, gilə meyvə soruşam. Çiyələk, başqa? Çiyələk, sa... Moruq, başqa? Sa... Ən böyük gilə meyvə hansıdır? Qarpız. Qarpızdır, bəli. Mənə sulu meyvələr say. Qarpız. Yox, sulu meyvələr. Ağaçda olan meyvələr. Alma, armud. Meyvə tanıyırıq da, bazarda meyvə çoxdur, yeyirik. Başqa hansı meyvələr tanıyırsan, sulu meyvələr? Heyva. Bəli. İndi, de görüm, elə bir heyvanlar de ki, həm suda, həm də quruda yaşasınlar. Mos, sa, su, dəniz iti. Yox. Su iti demək istəyirsən? Su iti. Su iti, moş. Daha nə var? Moş. Su tısbağası. Tısbağası. Su qurbağası. Su. Su xərçəsi. Xərçək də demək olar, bəli. Aferin sənə. İndi mən sənə sözlər verəcəm, oxu, yaxşı. Amma sürətlə oxuyarsın. Başda. Y, A, Y, Yay. Y, A, T, Yat. B, A, L, Bal. B, İ, L, Bil. B, A, R, Bar. B, İ, T, Bil. B, A, T, Bat. T, L, I. T, L, L, Təl. Y, L, I, L, Yəl. Vahid, kifayətdir. Gəl löfəyə, löfəni poz. Qara markeri götür, yaz. Turan. Turan. Adam adı necə yazacaq? Adam adı necə yazacaq ağlı? Böyük hərflə, kiçik hərflə. Adam adı. Vahid, mənə bax. Adam adı necə yazırıq? Böyük hərflə yazdı. Bəs kiçik hərflə başlamışsın. Sil. Böyük tə yaz, yaxşı. Turan. Turan.
Böyük hərflər. Turan. Ya cədo. Tu. Ran. Turan. R. Ran. Tez. Turan. Düz yazırsan. Turan. A. Anı. Amma hərflər bir-birinə birləşdir. Birləşdir, görmə hərflər bir-birinə. U-nun ayağın R-ya birləşdir. Götür saatlərin altından xətt çək. Kırmızı markeri götür, saatlərin altından xətt çək. U saytının altına qəcək. Bağla. U, qalındı incə, Vahid. U, qalındı incə. Qalındı. Bəli, qalındı. Mənə çöv, qalın saytlər say. A, U, O, U. Bəs incələr say. E, A, İ, Ö, Ö. Gör orada, neçə samit var. Samitlərin altına qəcək. Sözlər. Yat. Başqa? Ata. At. Aferin sənə. Əyləş. Mənə bax. 9 8 çıx 5 2 4 çıx 5 6 cavab düzdür. Birində hazır ol. 4 2 6 8 5 çıx 5 cavab 20. Aferin. Hello, Vahid. Hello. How are you? I am fine. Okay. Vahid, translate please. Sabahınız xeyir. Hello. Sabahınız xeyir. Good night. Good. Good morning. Salam. Hello. Sağ ol. Thank you. Sağ ol. Bye. Türkü. Kırmızı alma. Kırmızı alma. Ve alma. E. Ben alma hoşluyorum. I am apple. I.
yerim. Sarı rəng? Blue. No. Sarı? Yellow. Sarı banan. Yellow bag. Banana. Qara? Qara rəng? Black. Qara çanta? Black. Çəhrayı qələm. Qələm. Çəhrayı. Pink. Pink. Qələm. Pink. Pink. Pen. Pencil case. Tərcümə et. Pencil case. Thank you very much.